Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə yenə də qışa hazırlıqdır. Marinadlı sousda badımcan hazırlayıram. Çox dadlı bir reseptdir. Həm soyuq halda qəlyanaltı kimi, həm də isti halda kartof qızartması ilə və yaxud müxtəlif ət qızartmaları ilə çox dadlı olur. Bu resepti mən çox bəyəndim. Əminəm hazırlasaz, siz də bəyənəcəksiniz. İndi mən 5 kg badımcanın reseptini verirəm. Bizə lazımdır 5 kg badımcan, çalışın badımcan tumsuz şirin badımcan olsun, 3 kg pomidor, 1 kg soğan, yarım kilogram biber, 1-2 ədəd acı biber, təbii ki zövqə görə duz istiot, 1 çay qaşığı uksus, 2 xörək qaşığı şəkər tozu və 3 stəkan bitki yağı lazımdır. Badımcanlar nazik uzun şəkildə doğranır. Badımcanların qabığı nazik olduğuna görə zolaqlı soymuşam. Əgər qabığı qalındırsa, bütöv soymaq lazımdır. Acı suyu çıxsın deyə badımcanlar duzlanır. Və 30-40 dəqiqə duzda saxlayırıq. Badımcanın artıq acı suyu çıxıb və suyunu sıxırıq. Pomidorun qabığı soyulur və xırda doğranır. Soğan da xırda doğranır. Eləcə də biber də 4 yerə bölünür, çox da nazik olmadan doğranır. Qazana yağ əlavə edirik, soğanı yağda qovururuq. Soğan bir qədər qovrulduqdan sonra pomidoru və biberi qazana əlavə edirik. Zövqə görə duz qatırıq. Pomidorla biber artıq qaynayır. Və suyunu sıxdığımız badımcanları pomidorun içərisinə əlavə edirik. Qarışdırırıq və 1-2 saat yaxşı qaynamalıdır. Tam suyu çəkilənə kimi bişiririk. Oddan götürürük. 1 çay qaşığı uksus əlavə edirik. Qarışdırırıq. İsti-isti bankalara yığıb sterilizə edirik. Hər bir evdar xanımın özünə aid olan sterilizə üsulu var. Suda qaynada bilərsiniz və yaxud sobada sterilizə edə bilərsiniz. Və yaxud da ən asan bir üsul, əvvəlcədən bankaları buxarda sterilizə edirsiniz. Və isti-isti yeməyi bankalara doldurub ağzını möhkəm bağlayırsınız. Artıq marinadlı sousda badımcan yeməyimiz hazırdır. Çox dadlıdır. İnanın, leçodan, ikradan daha dadlı bir badımcan konservidir. Mütləq siz də hazırlayın, əminən bəyənəcəksiniz. Hazırlayan hər kəsə nuş olsun, sağ-salamat işlədəsiniz. Bugünlük bu qədər. Videonu bəyəndinizsə, like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.